Bu qəmlən insan məşğul olsa, bu halda insan olsa, ondan kiməsə ziyan dəyməz. Bu bir mənalıdır. Ona görə dalıca deyir ki, şururuhum məmunə. Şururuhum məmunə nədir? Yəni, hamı onların şərrindən amandadır. Ondan heç kəsin zərər gözləntisi yoxdur. Mümkün deyil bu insandan kiməsə ziyan dəysin. Mümkün deyil. Bunun vücudu başdan ayağa xeyirdir. Niyə görə ziyan dəymir? Bəli, çox adam ola bilər, başqalarına ziyan vurmasın. Adam var, qorxaqdır, başqalarına ziyan vura bilmir. O qədər qorxaqdır ki, acizdir ki, acizliyi səbəbindən kiməsə ziyan vura bilmir. Acizliyi meydan verəsən, görərsən, çox şeylər eləyə bilir. Yəni, hər cəmaata ziyan vurmayan adam fəzilətli deyil. Deyəsən, filan kəs, necə deyilər, tıxsız balıqdır. Tıxsız balıq olmaq hünər deyil. Tıxsız balıq olmaq müəyyən mənada belə acizliyin göstərsə, gücü çatmır kiməsə nəsə eləsin. O demək deyil, bir insandan kiməsə ziyan dəymir, çox fəzilətli adamdır. Adam var qorxaqlığından, deyib, sən Allah baş qoşmayayım, kiməsə ziyan vurmayayım ki, ağır olar nəticəsi. Çoxları firondur, şəraiti yoxdur fironluq eləsin. Qiyamət günü hədislərdə də var. Firon gələr, görərsən ki, bir dənə heç öz ölkəsində, öz məhəlləsində tanınmayan adamı gətirərlər, deyərlər, bu da Fironun yanında olacaq cəhənnəmdə. Niyə görə görəsən? Nə səbəbdən? Baxıb, bir o qədər insana zülm eləməyib. Deyir ki, heç hər bir beləsinə meydan versəydim, yüzlərlə insana zülm eləməyə yeryüzündə adam qalmazdı. Bunun gücü ailəsinə çatırdı, ailəsində fironluq eləyirdi. Bunun gücü dostlarına çatırdı. Dostlarının gününü qara eləmişdi. Eyni xislətdədir. Eyni haldadır ondan. Xislət eynidir. Cəmaat bəzən başqalarına ziyan vurmur acizlikdən. Yaxud təbiəti belədir, ata-anası da belədir. Hamısı görürsən, hamısı nəsil gülər üzdən. Əxlaqi bir xüsusiyyətdə belə ailələr var. Allahın hesab kitabı dəqiqdir. Təqva səbəbindən başqalarına ziyan vurmamaq. Genetik xüsusiyyətlərə görə yox. Təqva səbəbindən nədir? Gücü var, qüdrəti var. Çox güclüdür, amma bir qarışqanı belə incitmir. Niyə? Çünki özü ilə məşğuldur. Özü ilə məşğul olan adam, mühüm işlərlə məşğul olan adam cəmaatla işi olmur. Cəmaatla işi yoxdur bu adamın. İşi yoxdur bu mənada yox ki, biganədir cəmaata. Əriyir insanların yolunda. Amma işi yoxdur bu mənada ki, zərərə zərər dəymir bu insanla. Təkcə sözlə yox, zərər bilirsiniz necə olur. Bəzən 5 nəfər dost oturub, birinin üzü, məsələn, belə turşuyub. Fikir vermiş sizə, 5 adam bir yerdə oturanda birinin üzü turşudursa, yavaş-yavaş hamının belə deyə, yoluxdurur. Hayvallah, nə olub, heç nə, sanırlar, mənim söz yoxdur, qanım qaradır. Bu qədər də ziyan vurmur. Bu özü də bir ziyan o deyil ki, vurasan kimisə, söyəsən, dalaşasan. Ziyan budur ki, birinin qanını qaraldasan. Heç nə, nə ilə, indi deyəcəksən ki, yaxşı, indi mənim halım yoxdur, nastrenyam yoxdur, indi ona da cavab, bəli. Təqvalı belə deyil ki, onun acı qəm vücuduna hakim olsun ki, başqalarını da qəmləndirsin, zərbə vursun, ziyan vursun onlara. Pozitivdir o insanlar, hamı istəyir onların yanında olsun. Ruhu incədir, çünki uzaq yol gedir, zirvəyə baxdıqca kiçilir deyə, egosu məhv olur deyə, başqalarına ondan zərbə dəymir. Biz insanların, möminlərin bir-birinin boynunda haqqı nə qədərdir. Çox pis, zəmanəni pisləmək istəmirəm, amma bu sosial şəbəkələr ortaya qoydu çox şeyləri. Çox pis münasibətdir, çox pis. Elə şeylər insanlar bir-birinə rəva bilir orada, elə şəkildə davranır ki, hədislərlə daban-dabana ziddi, insanlıqla daban-dabana ziddi. İmam Sadiq ə.səlamdan soruşdular ki, möminin boynunda haqqı nə qədərdir? Dedi, soruşmayın, deməyəcəm. Dedi, niyə görə soruşmayaq? Dedi ki, qorxuram, onu, o boyda haqqdır ki, ona əməl eləməyəsiz məsuliyyət üz var.
Mən deməyinə deyərəm, amma gəlində ona əməl eləyən adam nə qədərdir? Nə qədər biz cəmaata ziyan vururuq, bilmirik, küsürük, incirik, o da narahat olur, özü bir zərbədir, bir ziyandır, sancırıq, söz atırıq, atmaca ilə, eyhamla, o özü bir zərərdir. Deyir, hədiyyəsini qəbul elə müminin. Neçün? Bu qədər də narahat eləm özündən, gətirib sənə hədiyə verməyə. Dəvətini qəbul elə. Evinə qonaq çağırıb, indi deyəcək siz mənə ki, sənə çox adam, çoxumuz çağırırıq ki, mən vaxtım olmur, gedə bilmirəm. Bütün o dəvətlərə, amma imkanım varsa yox demə deyir. Üzrünü qəbul elə. Gəldi, dedi, nə eləyibsə, gəldi, dedi, bağışla və salam da qutar. 100 dəfə də gəlsə, desə, dedi, bağışladı. Üzrünü qəbul elə. Xətasından keç. Müstəhəb oruc tutmuşsan, deyir ki, mömin gəlir, deyir ki, məsələn, şirinini götür, yeyə, oturaq çörək yey. Onun hörmətinə görə ki, qəlbi narahat olması, deyir, orucu poz. Orucu poz tutmuş kimisən, tutduğundan artıq savabın var. Görün, Allah nə qədər önəm verir. Oruç tutmuşsan, deyirsən, yox, mən abidəm, zahidəm, axşamacan yemirəm falan. Allah deyir ki, səni dəvət elədi. Dedi ki, gəl bir oturaq çay içək, gəl bir çörək yey, ya bir bu konfeti çıxartdı, verdi sənə, deyir, poz orucu. Möminin qəlbi çox önəmlidir. Bu qədər də ona zərər vurma ki, pərt olmasın. Lap oruc da desin. İndi bu, məsələn, dedi, gəl bir oturaq, çay içəyir, mən orucam. Düz, indi vacib orucda, qəza orucunda, amma müstəhəbdə haracan imkan var, deyir, onun istəyini ibadətindən də qabağa sal. Vacib olmayan ibadətindən. İbadəti poz, tək, budur, din bunun üçündür. Təqvallar bu şəkildə davranırlar. Bu qədər də çalışırlar, zərər vurmasınlar. Bu nəyin nəticəsidir? Qulubuhum məhzunə. Çünki çox böyük işlərlə məşğuldur. Qəlbinə daha yaxşı olmaq qəmi hakim olan insanlar belədirlər. Bununla məşğul olan insanlar pislik eləyənləri tez bağışlayır. Bir dənə adamı bir şey də deyim, sözümü də yekunlaşdırım. Bunun bir problemi də budur ki, yekunlaşdırım, yəni bir 10 dəqiqə, deyirlər yekunlaşdırım deyəndən sonra bir gözləyirlər ki, indi bitirəcəm, yekunlaşdırım, yəni 10 dəqiqə bitirim. Deyir ki, məsələn, yaxşı görməməzliyə vurmaq, incitməmək insanı, bunun bədəli də var. Bunun bədəlini də adam ödəyir. Çünki bəzi insanlar islah olur, bəziləri dayda xarab olur. Bunu da gözünün önünə gətirməlisən. Bəzilər, insanlar var ki, onlara nə qədər yumşaqlıq edirsən, daha da üzdə olur, üstüvə gəlir. Bunu da qaçılmaz, neynəsən, belədir. Belə davranış bəzilərini islah edirsə, bəzilərinin xarablığını üzə çıxardır. Xarablığını üzə çıxardır. Küfə ordusu var idi. Küfə ordusu Əhl-i Beytin xoş rəftarının xarab elədiyi adamlar idi. Bu cümləni çıxartsalar qorxulu cümlə olar, bu. Çıxartsalar mənim çıxışımdan qorxulu cümlə olar. Amma neynəsən, Əhl-i Beytin məqsədi xarab eləmək deyil. Göz yummaq, güzəşt eləmək ki, bəlkə düzəlsin, prosesdə kimlərsə xarab olur. Bu da qaçılmazdır. Dolayısıyla mərhəmət xarab elədi bunları. Bəzən deyirlər ki, uşağı sən xarab eləyirsən, ataya ana deyir çox bax. Sən xarab eləyirsən bunu. Nə mənada xarab eləyir? Hansı şəkildə xarab eləyir? Çox güzəşt eləyirdir. Amma uşağa elə şəxsiyyət vermək lazımdır uşaqlıqdan ki, güzəşt eləmək onu xarab eləməsin. Dayı da utandırsın, məsuliyyət yaratsın. O qədər üzə vurmur, o qədər güzəşt eləyir ki, bir ordu namərd toplaşır hesablama əsasında. Necə hesablayırlar? Hesablayırlar ki, Hüseyn çox rəhəmlidir, birdən qalib gəlsə bizi bağışlayacaq. Yezid çox qəddardır, birdən qalib gəlsə, biz Hüseynin yanında olsaq, bu hesablama əsasında. Görsün nə qədər bu mərhəmətin xarab elədiyi bir ordu yaranır, 30 minli küfə ordusu. Peyğəmbər özü özünə mərhəməti ilə problem yaradırdı, çünki üzlü idilər. O qədər
göz üze vurmurdu ki. Ki kiminsi qəlbinə toxunmasın. Ona pisliyə eləyənlər başa düşmürlər ki, pisliyə eləyirlər. Bəzən görməməzliyə vursan, belə adamlar var. Heç nə demirsən, özü deyir, belə də olmalıdır. Və belə idi. Axırda Quran deyir ki, Peyğəmbərin yanında çox oturmuyun, çox boş-boş danışmıyorsun, o həya eləyir deyə bilmir. Buradan deyə bilmir ki, qardaş, mənim işim var. Gəlib otururlar, oturub pıçıldamağın da mənası bilsin neydi? Görsən, bir dənə tanınmış adam məclisə girir, daxil olur məclisə, bir, məsələn, tanınmış adam. Birinin dində onunla salam mələki var, tez gəlir, yanlayır onu, oturur yanında, qulağına nəsə deyir, məqsəd nədir, göstərsin ki, mən bu ilə yaxınam. Heç mənalı bir söz danışmır, onun da qulağı dəngi olur onun əlinə. Oradan, buradan, hamı görsün ki, mən filan kəslə yaxınam. Onunla oturub qulağına söz deyirəm. Peyğəmbərlə belə eləyirdilər. Ondan sonra Allah dedi ki, sədəqə verin onunla danışmaq üçün. Sədəqə verin, heç sədəqə verən də olmadı. Peyğəmbər qaldı tək. Bu qədər deyir, o həya eləyir, danışmır, siz də oturmayın orada saatlarla. İmam Hüseyin o qədər mərhəmət göstərdi ki, onu sevə-sevə onu öldürdülər. Ağlaya-ağlaya onu öldürdülər. Yezidi söyə-söyə ona kömək elədilər. Ürəklərində Yezidi söyürdü hamısı, inanın. Yezidi söyə-söyə ona kömək elədilər. Şururuhum məmunə, onlardan heç kəsə ziyan gəlməz. O ki, gördülər məndən ziyan gəlməz. Bir dəstə adam dəyər verəcək mənə, bir dəstə adam bundan istifadə edib, dirək ki, onu istəyir eləyən deyil. Nə ki, əlimdən gələn işi ona qarşı eləyə bilərəm. Fərəzdə ki, İmam Hüseynə dedi, qulubuhum məək, suyufuhum aleyk. Dedi, qəlbləri sənləndir, qılıncları sənə qarşıdır. Görürsən, belə şey də olur, bəli, tarixdə oldu belə şey. Ki, bir insanların, bir dəstə insanın qəlbi İmam Hüseynlə idi, qılıncı onun əleyhinə idi. Niyə axı, niyə, səbəb nə idi? Ona görə ki, arxain idilər İmam Hüseynlə. Dünyada da yadda saxlayın, ən namərd adamlar belə adamlardır. Dünyada ən alçaq adamlar belə adamlardır ki, biləndə ki, birindən ona ziyan dəyməyəcək, onda üzdə olurlar, cəsarət eləməyi rahat edirlər. Amma neynəsən ki, həyatın qaydası, qanunu belədir. Amma bu o qədər də deyil ki, insan aciz olsun. Görürsünüz ki, İmam Hüseyn bunu eləyə-eləyə, amma bir sərhəddə ki, şəxsiyyəti tapdalana bilərdi, onda fəryad elə dedi, heyhat minnə zillə, zillət bizdən uzaqdır. O qədər yox ki, mən şəxsiyyətimi tapdalayım sizə görə. Şəxsiyyət sərhəddir artıq. Amma o sərhəd çox uzaqdadır, ona qədər çox səbr edə bilər. Elə ki, başınıza problem gəldi, bir düstur deyim sizə. Gördünüz ki, qəmlisiz, işləri üz-düz getmir, o saat araşdırın kimin ürəyini sindirmişəm. Bu düyün açılmalıdır bir qədər, istəyirəm bu dindarlarda belə bir şey olmasın. Mən istəmirəm, ələl-əsəlamın vəsf elədiyi dindar belə. Qaşqabağlı danışmaq, görüşmək, söz atmaq, atmaca atmaq, ürək sindirirsən, sonra problemə düşürsən, araşdır. Bax, bilmədinizə kimin ürəyini sindirmişsən, çalış hamıya yaxşılıq eləyəsən ki, bəlkə kəffarəsi olsun. Qəlb sındırdınsa, mütləq cəzasını dünyada alacaqsan. Mən oxumuşam, hətta tövbə etsən belə, cəhənnəmə getməyəcəksən, Allah səni bağışlayacaq. Amma qəlb sındırmağın cəzası dünyada olacaq, sənə bir zərbə dəyəcək. Qəlb çox incə məsələdir, çox incə məsələdir. Allah çox dəyər verir qəlbə. Bəzən cəza şəffaf olmur. Birinə bir zərər vurdunsa, dolayısıyla ilə Allah gətirir, çıxardır. Bəzən 5 il sonra, bəzən 10 il sonra nəslində göstərir, hansısa şəkildə göstərir. Yaxşılıq elə, insanlara yaxşılıq elə, bağışda,